Bu ev cəmi 41.500 manatdan satılır. Mənzil deyil, dəyərli izləyicilər, həyət evidir, 2 otaqlı həyət evi. Belə bir geniş ölçüyə sahib zal mətbəx, mətbəx studiyo mövcuddur. Baxın necə gözəl təmir olunub. Cəmi 41.500 manatdan təklif olunur və real alıcılarda endirim olunacaq. Bu hissədə mətbəx nəzərdə tutulub. Təxminən bura bir 35-36 kvadrat metr sahəyə malik olar. Masazırda yerləşir, kupçalı evdir. Qaz, su, işıq fasiləsizdir, mərkəzi kanalizasiya var. Bu hissə giriş qapısıdır, sonda sizə evin həyətyanı sahəsini göstərəcəm. Bura mətbəx studiya. Bura evin yataq otağıdır. Çox əla ölçülərə sahibdir. Satışdakı ən ucuz evlərdən sizlərə çəkib təqdim edirik. Bunun yanında da bir dənə var. O isə 40 min manatdır. Eyni ilə bu proyektdə. Onu da sizə çəkib göstərəcəm. Çox əla təklifdir. Cüt daşla inşa olunub 40-ın 40-a təməl üzərində. Bura evin sanuzelidir. Fikir verin, bura evin sanuzeli. İndi keçək sizə evin həyətyanı sahəsini göstərim. Geniş həyətyanı sahə var. Balaca kaletka qapı qoyulmasa rahatlıqla deməli avtomobil daxil ola bilər. Dəyərli izləyicilər, evin yerləşdiyi ərazi Masazırda 6 nömrəli məktəbin yaxınlığında hündür, əla bir ərazidir. Baxın bu yanda burada kompleks massiv şəklində tikilmiş evlərdir. Bu ikisi qalır. Yandakının həyəti balacadır, 40 min manatdır. Bunda isə bu qaydadadır həyət. 41.500 manatdan təklif olunur. Ətraf tamamilə yaşayışlıdır. Lider marketin arxa tərəfində yerləşir bu ev. Baxın burada massiv şəklində tikilmiş evlərdir. Son olaraq sizlərə qeyd etdiyim ikisi qalır. Əla hündür rütubətsiz bir ərazidə əlaqə saxlamağı unutmayın. Nömrəm 077 744 36 33. Sağ olun hələlik.